Her bir kitabın bilirik ki hal-hazırda özet forması var da. Tutaq ki 200 səhifəlik kitabda mən niyə 200 səhifəlik kitab oxuyum ki? 15 səhifədə onun süzülmüş versiyası var da. Mən daha qısa müddətdə. Amma baxıram ki həmin yəqin ki əlim əlimdə oxuyur yəni özet kitabların özetini, yəqin ki öz fikrini deyəcək. Eyni təsiri vermir. Yəni orada bir o storytelling dediyimiz yəni hekayə anlatıcılığı yoxdur deyəmi? Daha yaxşı mı yadda qalmır bizim? Yəni o kitabın o özətdə niyə biz zövq ala bilmirik? Yəni mən onu fikirləşirəm son vaxtlarda. Sən bu sual verəndə bu gün səhər yaşadığımız bir şey yadıma düşdü. Deməli meyvə şirə çəkən maşın var. Meyvəni atmışıq. Bu tərəfdən şirə tökdü. Bu tərəfdən meyvənin o əzilmiş hissəsi çıxır. Balaca oğlum o əzilmiş hissəni götürüb yeyir də belə yəni sinifəyə qoymur. Yəni bu kitabın özətini oxumaq bizincə tutaq bir var ki biz 5 dənə portağal atırıq. İçindən, nə bilim, 2 stəkan, 3 stəkan şirə çıxır, o şirəni içirik də. O, məsəl üçün, həmin aparatın o izah yerində yazılmışdı ki, bir gün əziyə alışıq deyilsinizsə, 1 stəkandan, 2 stəkandan çox içmək olmaz o şirəni, insanın qaraciyəri, bədəni yüklənə bilər. O, məsəl üçün, meyvə kimidir, yəni, bir növ, kitabı tam oxumaq, o meyvənin özünü götürüb ağacdan dərib yemək kimidir. Bütün vitaminlərdən, liflərdən istifadə edilmişdir. Bədənin özünü onu həzm edir. Amma belə ancaq onun özətlərini dinləyəndə bir yerdən sən yorulursan. Yəni, sən o, çünki 10 dənə özət oxumusan. Amma sənin bədəninin, sənin beyninin, sənin gözlərinin özünün süzməsi daha yaxşıdır deyə düşünürəm. Daha belə təbiidir və daha yadda qalandır. Çünki sən ancaq özəti oxumaqla, ancaq qısa şeylə o. Amma yəni hər bir halda da, yəni bunu da mən pisləmirəm. Yəni əsas odur ki, insan oxumaq, yəni öyrənmək istəyində olsun da. Yəni bu televiziyadan öyrənə bilər, YouTube podkastdan öyrənə bilər, məqalədən öyrənə bilər, kimsə dinləyib öyrənə bilər, kimsə söhbət edib öyrənə bilər. Yəni fərqi odur ki, insan öyrənmək yolunda olanda onsuz da hərlənib filan gəlib kitab da oxuyacaqdır. Yəni o insanları mən iki yerə bölməyin tərəfdarı deyiləm əslində yəni bu məsələ.